hoş gördük. Bu səfər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən əlilliyi olan şəxslərin cəmiyyətə inteqrasiyası və istedadlı əlilliyi olan şəxslərin cəmiyyətə tanıdılması istiqamətində həyata keçirilən layihələri gündəmə gətirdik. Bizim şüarımız əlillik qüsur deyil. Əlilliyi olan şəxslər kifayət qədər maraqlı işlərdə və layihələrdə iştirak edə bilərlər. Amma bu layihə məncə bir başqa olacaq inşallah. Yəni gerçək onu göstərir. Bu layihənin əsas ideyası insanları bərabər görməkdir. İnsanları birləşdirən ortaq dəyərlərin başında mərhəmət anlayışı durur. Onları bizdən fərqləndirən fiziki məhdudiyyətləri əslində birləşdirici rol oynayır. İstedad sərhəd tanımadığı kimi fiziki fərq də buna əngəl ola bilmir. Əksinə, anlayış göstərildiyi də digərlərindən seçilmək şansları daha yüksək olur. Elə haqqında danışacağımız layihənin şanslı qəhrəmanları kimi. Bütün məqsədimiz də məhz əlilliyi olan insanların yanında olmaq, əlilliyi olan insanların istedad bacarıqlarını önə çıxarmağa kömək etmək, eyni zamanda onların cəmiyyətə adaptasiyasının təminini həyata keçirməkdir. Bunun üçün Sosial Xidmətlər Agentliyinin artıq başladığı, icra etdiyi və qarşıda icra edəcəyi bir neçə daha çox layihələri var. Bunlar artıq həm mətbu orqanlarda yayınlanır, dərc olunur. Bu ilə bağlı biz məlumatlar da veririk. Efirlərdə yayınlanan layihələrimiz də var. Yaxın dövr üçün, məhz bu televiziya mövsümü üçün digər layihələrin həyata keçirilməsi artıq planlaşdırılır ki, onların da çəkilişi və artıq hazırlıq prosesi başlayıb. Əsas məqsədimiz budur. Yəni, istedadı olan şəxslər ya da hər hansı bir bacarığı həvəsi olan, əlilliyi olan şəxslər, fiziki imkanları məhdud olan şəxslər, onların cəmiyyətə inteqrasiyası. Sosial Xidmətlər Agentliyinin qarşına qoyduğu vəzifələrdən birisi də budur. Eyni zamanda Sosial Xidmətlər Agentliyi müxtəlif yaşlarda olan insanlara müxtəlif formalarda, səyyar, stasionar formada, evlərində xidmət göstərir. Bunun üçün bizim həm Bakıda, həm bölgələrdə müəssisələrimiz var. Bizim sosial xidmət işçilərimiz var ki, birbaşa ahıl şəxslərə, tənha şəxslərə evlərində xidmət göstərilməsi işini həyata keçirirlər və bu çox böyük və vacib bir missiyadır. Bunu reallaşdırırıq. Eyni zamanda da biz digər formada evsiz, tək, çarəsiz şəxslərin sığınacağa cəlbə, onların iş imkanlarının araşdırılması və bu formada cəmiyyətə qazandırılması. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və MTV Azərbaycanın birgə təşəbbüsü ilə Bərabər adlı layihə başlayıb. Layihə MTV Azərbaycanda istedadlı və gözəl səsə malik əlilliyi olan şəxslərlə tanınmış müğənnilərin birgə ifalarının yer aldığı silsilə verilişləri əhatə edir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən ölkədə ilk dəfə olaraq əlilliyi olan şəxslərin ifalarından ibarət toplu Qəlbin Nəğməsi adlı musiqili albüm hazırlanıb. Topluda istedadlı əlilliyi olan şəxslərin ifalarında klassik, milli və müasir musiqi əsərləri təqdim edilir. Layihənin daha bir özəlliyi albomda əlilliyi olan şəxslərin tanınmış müğənnilərlə birgə ifa etdiyi musiqi əsərlərinin olmasıdır. Bərabər layihəsinin musiqi tərtibatı müğənni Murad Arifə həvalə olunub. Maraqlı keçən iş prosesindən danışan Murad bu işin bir parçası olduğu üçün çox sevinir. İdeya əslində sadədir, sadə olduğu qədər də maraqlıdır. Həftədə bir dəfə bir məşhur ulduz, artıq sənətdə sözünü deyən, özünü təsdiqləmiş bir ifaçı, sənətkar, bir tərəf müqabili ilə duet konsert təqdim edir. Bütün mahnılar duet ifa olunur. Canlı ansamblın, Vüqar Cəmalzadənin rəhbərliyi ilə, böyük bir orkestrin müşayiəti ilə canlı mahnılar məşq olunur və canlı şəkildə də efirdə ifa olunur. Məşhur ulduzun tərəf müqabili isə sənət yolu bir o qədər də geniş olmayan, bəlkə də ilk adımlarını atan, lakin biraz fərqli bir insandır. Onun müəyyən bir əngəli var və bu layihənin əsas ideyası insanları bərabər görməkdir. Sənin hər hansı bir əngəli və rəğmən, hər hansı bir məhdudiyyəti və həyatında olan çətinliyə rəğmən, sən sənətdə sözün demiş ulduz biri ilə, sənətkar biri ilə bərabər hüquqlu şəkildə səhnədə ola bilərsən. Və biz hər mahnının ifası zamanı heç kimin partiyasını artıq və yaxud əskik, üstün etmirik. Hər biri eyni bərabər şəkildə o partiyaları bölüşdürərək mahnını icra edir, nəğməni ifa edir.
Mənə gəlir ki, burada bir alt məqamlar çox maraqlıdır. Alt məqamlar müzakirə olunasıdır və onlar işləməlidir insanların beyninə, şuuruna ki, kimsən, necəsən, bütün bunlarda nasılı olmayaraq sən həyatda və məsləkdə öz yerini tutmaq haqqın var. Qəlbin laylalar gəzər Doğma səsin ömrü günü bəzər Güman edirəm ki, bu layihədən yola çıxaraq cəmiyyətimizdə də o bərabərliyi insanlarımız tanıyacaq. Bərabərliyi qəbul edəcək. O bərabərliyə saygıyla yanaşacaq. Hər bir işdə olduğu kimi, yaradıcılıqda da birgə fəaliyyət, kollektiv çalışma yüksək nəticələrə gətirib çıxarır. Layihəyə dəstək olanlardan biri də Asan Radiodur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi ilə birgə müxtəlif layihələr həyata keçirdirik. Eyni zamanda adı çəkilən nazirliyin proyektlərini dəstəkləyirik. Ən vacib məsələ layihənin mənəvi tərəfidir. Əlilliyi olan şəxslər cəmiyyətdə özlərini istənilən peşədə, istənilən layihədə həmişə rahat hiss etməlidirlər. Bizim münasibət ümumiyyətlə dəyişməlidir. Çünki insanlar onsuz da fərqlidir. Nə qədər fərqli olsaq da biz bərabərik. Və çox yaxşıdır ki, bu proyekt reallaşdı və biz də Asan Radio ailəsi olaraq mənən özümüzü çox yaxşı hiss edirik ki, bir müddət əvvəl, bir neçə həftə ərzində bu layihəyə dəstək olduq, bu layihə haqqında kifayət qədər danışdıq. Bizim üçün şərəfdir ki, belə istedadlı gənclərin iştirak etdiyi proyekti biz ilk dəfə olaraq radiolar arasında məhz Asan Radio 100 FM təqdim etdi. Bu layihədə istedadı nümayiş etdirən iştirakçılara gəlincə, onlar arasında ilk dəfə səhnəyə addım atanlar da var, daha öncədən yaradıcılıqla məşğul olanlar da. Murad Sadıq artıq müğənni kimi fəaliyyət göstərsə də, məhz Bərabərik layihəsində iştirak etməsinin ona ayrı zövq verdiyini deyir. Konsertlərim olub, layihələrim olub, amma burada mən daha çox məsuliyyət daşıdım. Niyə məsuliyyət oldu? Çünki uzun müddətdir, bilirsiniz ki, pandemiya dövründə uzun müddətdir ki, biraz belə deyək də, istirahat demək olarsa, biraz belə musiqidən kənar oldum, amma işlədim baxmayar üzərimdə. Amma yenə də məsuliyyət oldu ki, bir uzun müddətdən sonra canlı ifa yenidən lazım oldu ifa eləmək. O da bir böyük bir məsuliyyət idi, amma bu məsuliyyətdən yaxşıca, mən fikrimcə yaxşıca çıxa bildim. Təbii ki, Tunzalə xanım Mahayevənin bizim illər bağlayır bizi, çünki mənim əziz, dəyərli həmkarım, yaxın dostum, gözəl insan, çox gözəl, pozitiv abuhava yaranmışdı burada və inanıram ki, bu pozitiv abuhavanı biz tamaşaçılara ötürə bilmişik. Mən deyim sizə ki, bugün üçün Azərbaycan teleməkanında xoşladığım ən gözəl layihədir. Yəni o baxımdan ki, bilavasitə əlilliyin normal cəmiyyətə adaptasiyasında böyük rol olacaq, mən belə başa düşürəm. Yəni, normal insanlar üçün bir tramplin də belə deyək. Yəni, əlil insanların normal cəmiyyətə inteqrasiyasını. Düzdür, zaman-zaman olur layihələr, amma bu layihə məncə bir başqa olacaq inşallah. Yəni, gedişət onu göstərir. Böyük komandanın ərsəyə gətirdiyi Qəlbin nəğməsi albomunda xalq artistinin iştirakçılarla bərabər mahnı ifa etməsi onlar üçün motivasiya, Tünzalə Ağayeva üçün isə yenilik oldu. İstedadlı insanlarla ünsiyyət məni yormur, əksinə mənə çox maraqlıdır. İstedadların mənə görə sərhədi yoxdur. Fiziki əngəl də olsa, bu mənim üçün bir əngəl deyil. Biz bunu məncə söz olaraq deyirik. Əslində, hər bir insanın içindəki potensial mütləq var. O necə yaşayır, dünyaya necə gəlib, hər hansı bir hadisə. Təbii ki, bizim heç birimiz heç nədən sığortalanmamışıq və bizə güc verən ruhumuzdur, içimizdəki bacarıqlardır, enerjidir, həyat
eşqidir. İş, məşqlər bu da yorucu deyil. Ona görə ki, bizim işimiz budur. Biz musiqiçilər hər zaman öyrəşmişik saatlarla məşqi, studiya işləri, səhnədə. Ümumiyyətlə, mən sizə deyim ki, tamaşaçı sonunda gözəl gördüyü və ləzzət aldığı konsert asan başa gəlmir. Bax, burada əlbəttə ki, böyük komanda işləyir, nəsə düz gedir, nəsə tərs gedə bilər. O qədər texniki məqamlar olur ki, bunun hamısı ideal olmalıdır ki, sonunda sən tamaşaçıya gözəl bir məhsul verəsən. Fiziki məhdudiyyətli insanların aktyorluq bacarığını nümayiş etdirildiyi daha birinci sənət ocağı Əsa Teatrı haqqında məlumat vermək istəyirəm. Belə ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Əsa Teatrı ilə əməkdaşlıq çərçivəsində bir sıra tamaşalar hazırlanaraq təqdim edilib. Göyqurş, And tamaşası Nəsimi ilinə bir tövbə olaraq Nəsimi antreprizasını misal göstərmək olar. Tamaşa və sərgilərdə Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın da iştirak etməsi fiziki məhdudiyyətli insanlar üçün iki qat sevinc olur. Əsa Teatrı Azərbaycan Respublikasının ilk inklüziv teatrıdır və biz fəaliyyətimiz peşəkar müstəvidədir. Bizim həm qurduğumuz tamaşalar, həm heyətin tərkibi və ümumi fəaliyyətimiz peşəkardır. Teatrımız bu günə kimi bir çox yerli və beynəlxalq qurumlarla, xarici qurumlarla əməkdaşlıq edir. Bunlardan biri də məhz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyidir ki, biz artıq nazirliyin dəstəyi ilə birgə əməkdaşlıq çərçivəsində iki tamaşa və bir antrepriza həyata keçirmişik ki, bunlar da çox uğurlu olub, həm tamaşaçıların belə deyim rəyləri əsasında, həm hətta xaricdən gələn qonaqlar da hansı ki iştirak edir tamaşalarımızda. Onların rəyi əsasında deyə bilərik ki, uğurlu layihələrimiz həyata keçib və hazırda da Nazirliyi ilə bu istiqamətdə əməkdaşlıqlarımız davam edir. Teatr olaraq təbii ki, bizim ümumdə məqsədlərimiz var və qarşımıza qoyduğumuz planlar var. Doğrudur, pandemiya müddətində müəyyən qədər çətinliklər yaşasaq da, biz yenə də ruhdan düşmədik və yaxud ümumi olaraq fəaliyyətimizdə hər hansı durğunluq yaratmadıq. Mümkün qədər karantin qaydalarına əsasən, uyğun olaraq sosial izolyasiya məşqlərimizi keçirtdik və yeni layihələr üzərində işlədik. Pandemiya müddətində də onlayn nümayişlərimiz həyata keçdi və bunlar da çox uğurlu oldu. Hal-hazırda isə elə məhz Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin dəstəyi ilə Balaca Şəhzadə əsəri üzərində məşqlərimiz gedir intensiv olaraq və gözləyirik ki, artıq pandemiya müddəti bitsin və biz intensiv məşqlərə belə deyim, davam edib tamaşanı təqdim edək. Əlilliyi olan şəxslərin cəmiyyətə tanıdılması layihələri çərçivəsində Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Abdullah Şaiq adına Azərbaycan Kukla Teatrının nəzdində Uyuq Teatr Studiyasında əlilliyi olan uşaqlarla tamaşalar hazırlanır. Həmçinin Nazirlik tərəfindən Azərbaycan Kukla Teatrının nəzdindəki əlilliyi olan şəxslərdən ibarət Oyun Teatr Studiyası ilə Solğun Sevgilər tamaşası əlilliyi olan uşaqlardan ibarət Küllücə Teatr Studiyası ilə Bahar tamaşası təqdim edilib. Sözsüz ki, bu da əlilliyi olan uşaqların gələcəkdə fərd kimi istedadlarına güvənmələri üçün onlara stimul verir. Qeyd eləyə bilərəm ki, oyun teatrında hal-hazırda 13 nəfər əlilliyi olan şəxs iştirak edir. Deyim ki, onlar oynadığı tamaşadan da qonorar alırlar və demək olar ki, onların geyimləri, onların yəni digər səhnə üçün lazım olan hər bir şey qarşılanır və deyim ki, Mədəniyyət Nazirliyi ilə bərabər Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi bütün bizə lazım olan səhnə tərtibatında, səhnənin dekorasiyasında, səhnə geyimlərində bizə kömək olurlar. Bundan başqa Küləcə Teatr Studiyasında isə 30 nəfər müxtəlif əlilliyi olan uşaq iştirak edir. Hal-hazırda onlar onlayn dərs alırlar yenə də bizim studiyamızdan. Xatırladaq ki, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin təşkilatçılığı ilə Nazirliyin sosial müəssisələrin sakinlərinin əsasən sağlamlıq imkanları məhdud uşaq və gənclərin sərgi və konsert proqramları, həmçinin müsabiqələr təşkil olunur. Bu da əlilliyi olan şəxslərin və sağlamlıq imkanları məhdud uşaqların yaradıcı əməyinin stimullaşdırılması məqsədi daşıyır. Eyni zamanda Nazirlik tərəfindən Əlillik Qüsur Deyil kitab albomu da nəşr edilib. Son 2 ildə həyata keçirdiyimiz sərgilərdən biz beynəlxalq sülh gününə həsr olunmuş sərgini, 10-cu Ümumrespublika Yaradıcılıq sərgisini,
Daha sonra Leyla xanımın iştirakı ilə Bahar Sevincləri, Novruz bayramına həsr olunmuş Bahar Sevincləri sərgisini qeyd edə bilərik. Uşaqlar həmin sərgilərdə, gənclərimiz, istedadlı uşaqlarımız həmin sərgilərdə həm konsert proqramı ilə çıxış etdilər, özlərini göstərdilər, həm də sərgilərdə hal-hazırda onların bir hissəsi bu otaqda asılıb, siz görə bilərsiniz, sərgilərdə öz əl işlərini, öz incəsənət nümunələrini təqdim etdilər. Daha sonra biz sakinlərimizlə yaxından tanış olduqdan sonra onların bu əl işlərini, onların bacarıqlarını, istedadlarını gördükdən sonra müəyyənləşdirdik ki, bu uşaqların özünə məşğulluqla təmin olunması üçün bir kitab kataloqun buraxılması çox vacibdir. İki dildə, 2019-cu ildə Nazirlik tərəfindən iki dildə kataloq buraxıldı. Adı əlillik qüsur deyil. Yəni, fiziki qüsur heç bir insanın istedadının, onun istedadının cəmiyyətə təqdim olunmasının, onun cəmiyyətə inteqrasiya olunması üçün fiziki qüsur heç bir məhdudiyyət ola bilməz. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən istedadlı əlilliyi olan şəxslərin cəmiyyətdə tanınılması üçün həyata keçirilən layihələrdən söhbət etdik. Növbəti buraxışlarda görüşənə qədər.